damarları genişlendirir. Duş olsun, duş olsun. Ha, sağ ol kızım, sağ ol. Hamlet Hanım. Hamlet toya gitti. Gitti. Toya gitti. Şalvarını indirtmedi mi? Lüt gidip benim toya. Ne böyle? Bu harda. Gitti ki. Şurum onun başına. Gitti. Aa, bu yanındaki kim bu, bu nedir? Gel kardeşim, gel gel, hoş geldin sen, gel gel. Öz eğitim kimi, gel. Hamlet sen hardan gelirsen? Ya şuları dur, delirsin ha. Biraz vurur, bir kırda vurur. Sen hardan gelirsen? Nece hardan gelirsen? Toya gitmiştim de. Toy benim başlayıp gelirsen. Özü bu ne giyimdi, böyle toy geleceksen? Ne olacak, eyni sportif ünlü değil, fin kadı ne değil olsun da. Ben öz toyumda şortikte oturan adamım. Kim ben ne diyecek, indi telaştım, tentedim, böyle gittim. Senin başı var. Bu kimdi be? Müğannim. Bu toyun müğannisi değil. Toy hele başlamayıp. Ha? Gördüm kalıp günün altında orada. Ama bizim heyetimiz yakışır. Gel biz de otur. Hırda hırda ellerini vurar. Bakma da müğannim sen heyecanlanarsan adam içine çıkarsın. Ona göre getirdim. Zamanın toyunu gönderir. Bu müğannim burada da toy başlayacak biraz ayıp diye. Darık toy mı? Geçsin. Toya var da her ara geçsin. Dır dır elemeydense. Görsen konağımız gelir. Bir de bunun pencereine bak. Bir de bunun gününe bak. Göre görsen bak. Düz dur da sen de elini yanıma sallar. Bu ne? Karpuz atsa burada. Bu ne? Sen zaman gel eve. Elve ne keçdi gətir qoysun üstünə. Xırda xırda yeyib içəcəm qardaşım. Mən içməyəcəm, mən içməyəcəm. Yaxşı da bir dəqiqə tələsmə də. Bir tez qərar vermə də deyən. İnteres nədan ver? Ata. Qaynata. Va bu yeyə burada nə ola? Qəşəng göycə ola. Qırağda da qəşəng açıq duz, quru naneli zatdı qarışıq. Öküz ürəyi gilas ola. Bir ver. Çiyələk qıpqırmızı. İynə var çiyələk. Ay zan, ay zan. Uy lələ. Bir yerdə qəşəng yemək içmək doldurasan ustola. Ustolun ortası olur ansambl. Ansamblın da bədii rəhbəri nədir, kimdir? Araq. Mən də əlimdə rumka ifa edirəm. İfa edir Hamlet. Fikir ver, götürürəm onu. Tap patıra, tap patıra, tap patıra. Sənət əsəri, sənət əsəri. Otur da qardaşım, otur da. Otur, qardaşım. Otur. Mən belə sənə baxıram. Qınamam mənim, mən sənə deyəsən televizorda görmüşəm. Yox ya qardaş, nə üçün o? Mən aktor zat deyiləm, müğənniyəm. O belə şotka bığ zat belə qoyub gəzmirdin. Yox, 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 səs salsın kiməsə. Kim o bırıq saç belə? O deyil. Əvvəl elə olmaz. Və mən bunu mən deyəsən kinoda gördüm. Keçən dəfə səylə baxırdıq da buna. Mən bunu gördüm axı. Kino deyil deyə. Hə. Qonşunun toy kasetinə baxırdıq. Axırda o da eşitdim ki, dava qırğın saldın. Bayıbı kinosu kimi də aləm deyildi bir-birinə. Kino deyildi o. Yaxşı, get yemək içməyə get. Yeri, yeri. Mən nə deyirəm bu nə? Qonşunun toy kasetinə baxanda mən səni harda görmüşəm? Televizorda. Demək sən televizora çıxırsan da? Televizora çıxır, oxuyan kimi çıxır. Oxuyan kimi, evet. Oxusun da onu. Oxuyacaq da, nə oxusun? Ne oxuyacaq? Bir tane mahnı var, o ne? Qoz ağacı, qoz çiçəyi. Ya, qoz ağacı mahnı var ata. Nar ağacı. Hə, Nəbi Xəzri yazıb. Nar ağacı, nar çiçəyi, oxu. Yox, gəl də, tələsmə də, xayiş eləm. Mənim zəkazıma girmə. Xayicən, gəl. Mənim zəkazıma girmə də. Bak kesin demek kimi söz demek adıyla apam sen salacağım dama kapını bağlayıp gelirsin. Bak kalasın orada. Alnının ortasına ile koyarım. Ben zakazıma girme de harç edilir. Kardeşim, arağımıza mı? Diyan da diyan, arağım diyan. Ne de diyan? Biraz tez hele. Hemen başlayayım okuma. Hadi diyan. Oku da. Telaşma de. Ne telaşma? Bu arağ gelsin de. Ne olur? Ne arağ? Arağa can olsun. Yok, uli. Geldim. Gel. Geldim. Ne var? Ne var? Gezelliğe bak, gezelliğe bak. Koy bırak. He, kardeşim. Bir tane tez. Gel bana. Kardeşim. Kaldırın. Vay canım. Uy lele. Hoş gelmişsin. Uli. Hoş gelmişsin. Sağ ol kardeş. Öpürem ağzını padyomundan. Sağ ol. Ha, ekkabı dört ayağı sıksın. İşte. Ooo, nece gitti. Başla bir daha. Ha. Gülü istem. Ver koyayım heleli suya. Ha, koy kalsın. Yaş. Atası olanlar kadrini bilir. Yaman ağırmış atasız dünya. Vah. Bir şey ver. Atası olanlar kadrini bilir. Yaman ağırmış atasız dünya. Vay. Ver o koyayım suya sen 5 dakika. Koy oxusun be. Kapıya bakram, kapını açmam. Sağ ol. Kapıya bakıram, kapını açmıyor. Resmine bakıram, dün mü danışmıyor. Yaman ağırmış, atası dünya. Sağ ol.
Qalırın, qalırın. Ataların sağlığını. Ataların sağlığını. Sağlığı. Yaxşı da, məsul ol, əsəbləşmə, ataların sağlığını. Öpürəm, qardaşım. Bu burnunu gətir, burnunu. Ay, sən. Oxu, oxu. Buyurun, anca oxu. Başqa nə mənim? Ön ürən nə istəyir, repertuarında nə var? Başlaya, get, döy. Araq bol, ya, rahat iç. Yenə qumlu sahil, yenə sənin bax. Yenə gözüm düşür meyvəlilərə. Burdan sevgilimlə neçə il qaba bilən çubuğunu basırdı yerə. Nar ağacına çiçəyi bir ulduzdur hələ çiçəyi. Sağ ol, sağ ol. Nar ağacına çiçəyi. Sağ ol, qardaşım, qaldır. Qaldır, qaldır, qaldır. Qaldır, qaldır. Sağ ol. Bir gəlir aşağı qədər. Çatdıqlara gələr. Sağ ol, xoşuna gəldi, xoşuna gəldi. Hə, dedim də, dedim özünə gələcək bu. Bir gəlir mənə oxumasın. Birini də oxu, birini də oxu. Əziz dostum məndən küsüb incidi, yan kimi ayrılıb çıxdı evimdən. Əziz dostum məndən küsüb incidi, yan kimi ayrılıb çıxdı evimdən. O gedən yolları ot basıb indi. Mənim, tüy mənim, tüy mənim. O gedib qalmışam həsrətin dəmə. Sağ ol, sağ ol, sağ ol. Ha, ha, ha. Helal olsun. Helal olsun. Helal olsun. Sağ ol, sağ ol. Öpüm. Mən öpəcəyim, sən mən öp. Nə olar? Birazdan sən mən öpəsən. Hamlet çox çizdirir. Yox, yox, çiz, qoyma. Sonra oxuya bilməyəcək. Nə də oxuya bilməyəcək, yiyib sənə tam oxuyur. Görmürsən nə qoydadı o? Sağ ol. Qardaşım, birini də oxuya, birini də oxuya. Araq boldu, narahat olma. Oxuya, şəhərə kimi oxuya. Birini də oxuyum. Hə, hə. Sənə iç eşkimin şahidi dağlar, şahidi dağlar. Çiçəkli baxçalar, ətirli dağlar, ətirli dağlar. Uyur, arağın birini gəcəm. Deyin hərdədir. Vur, vur, vur. Vur, tək başa. Vur, vur sonra, vur, vur. Tek başına, tek başına. Ay sağ ol, hoşum geldi senden. Hoşum geldi, nara sonra arayın. Deyin hardadır. Ne deyir? Deyin hardadır. Deyin hardadır, o yüzü dönmür. Seven üreyim, seven üreyim. Onu soranlar, vay vay vay. Onu soranlar. Sağ ol, sağ ol, sağ ol. Adı az işte. Səhər oyna bilmirsən, suluyuram səhər sonra oyanırsan. Heç meyvə ağacdan bu qədər sulamıram, bəsdir də. Gələ başladı, pay atırmasın. Zəlil olmuş. Cavanlığımdakı məclislərim yadıma düşdü. Ay, Hamlet, sən bilirsən sənin qaynatan cavanlıqda nələr eləyib. Ay, qan eləmişəm, ey məni. Doğrudan deyil, özüm eləyib. Mənə başınız da belə oturam, müğənizə çağırırdınız. Ay, yox, nə müğənizə, müğənniyə pulumuz çatmırdı. Doğrudan. Mən nə ilə yiyib içirdiniz o? O da pendir çörəklə. Doğrudan. Pendir çörəklə? Ha. Ağılma küm. Yox, yox, baxma da düz. Baxma da verəm də bir şey ya. Hə, bax, yiyib içən oğlan arağı seçər, yeməyi seçməz. Pendirlə də gedərdən öş gedmir, bax. Stoçka. Gedir. Ay, araq harda idi? Hə. Ay, araq zat yox idi o vaxtları. Və nə ilə içirdiniz? Elə belə də pendir çörək. Öyle dedi ki iyi bir çay olmuş. Ben peyniri götürüp elbe gezmişsin de ortada da. Öyle şey olur. Kardeşim, okuyabilirsin ne sen? Ben... Getmesiyle. Dün cem... Toya besi daha okudum. Bu da yakışır. Yakışır. Ne getir? Bir yanlı. Hey abi git de. Yakışır. Hay yavaş. Oh! Aa bu ne oldu? Aa patladı bu. Ne oldu buna? O da bu. Ay kardeş. Aa bu tez piyano olurmuş. Şey bakarız ben bilmedim. Ay kardeş. Hey. Nə oldu bu qardaşa? Piyano oldu, ha? Yerə soxum sənin boyu. Sən elədin də? Ne? Dur, neçənci toy deyirsən, dağıdırsan, cəmaatı bədbaxt edirsən. Gah gəlini süzdürdün, gah bəyi süzdürdün, gah yengəri süzdürdün. İndi də toy müğənisini süzdürürsən. Bəs də zəlil olmuş. Yaxşı da, tələ bəs də. Kül başı var sənin. Piyano oldu, ha? Mənə bax. Oldu da. Kül başı var. Mən geçsəm, məni tanıyacaqlar. Yerə soxum boyu bu sənin. Qollarından sən yapış. Ayaqlarından da sən yapış. Aparım qoyum palatkanın qabağına. Deyər ki, yəqin orada içib. Anda vaxtı ailən o yerdə. Həli biraz kömək elə, o toxana yaxınlaşır. Qaldır, bə qaldır ona bu. Sən gəl bu əlindən götür. Bu yekə deyib bu aparım. Sən gəl bu əlindən götür. Ay qardaş. Allah şəhərim, görəndə görəm. Aparım, aparım.